Bismillahirrahmanirrahim. Esselamu Aleyküm ve Rahmetullah sizler. Mümin kardeşler böyle bir sual verdiler ki bir video yayılıbdı. Bəs amin sözü ilə düzdür, bu sual əslində köhnə bir sualdır. Sadəcə istədim bir balaca izah üçün paylaşım edim qısa olaraq. Amin kəlməsinin deməsi ilə bağlı bir ilahiyyatçı şəxs yəni qeyd edib ki, amin kəlməsini demək olmaz, bəs bu amonla bağlı bir məsələdir və s. Yəni Misir tanrılarının adı ilə bağlıdır. Ona görə də bu haramdır, batildir, dəlilimiz yoxdur. Mən qısa bir qeydlər vermişəm, istəyirəm elə sizlərlə də paylaşım. Əvvəla birinci qeyd edeyim ki, bizdə şəriətdə Əhlül-Beyt əleyhissalamdan nəql olunmuş rivayətlərdə amin kəlməsini Fatihədə, namazın içərisində Fatihədən sonra demək qadağan edilib. Yəni vələddallin hissəsini ki, kim qiraət etdi, ayrıca amin sözü, əmin kimi yaxud tələffüz eləsin ki, bunu deməsi namazın batil edər. Amma duadan sonra demək qadağan edilibmi? Məsələn, fiqhi qaydalara əsasən, birinci biz baxırıq ki, məsumlardan belə bir qadağa yoxdur. Qadağa olmadığına görə üsul qaydalarımıza əsasən onun hökmü olur mübah, yəni icazəli. Və bunun üçün də hansı bir nəslər yoxdur ki, onun haramlığına dəlil olsa, hansı bir qərinələr əsaslar. Və biz baxırıq Əhl-i-Beyt əleyhissalamın kəlamlarına. Fərz edəsək ki, deyirəm, yəni yoxdursa da ki, kimsə onu birbaşa haram desin, bunun üçün dəlil lazımdır. Məsələn, biz baxırıq məşhur mütəvatir sənədlərlə bizə çatmış İmam Səccad əleyhissalamın məşhur dualar kitabı, Səhifətus Səccadiyyə kitabında 7 yerdə mən qeyd etdiyim yerdə imamın duasının sonu bu cür qutarır. Deməli, 12-ci dua Səhifə-i Səccadiyyədə bu ləfzlə qutarır. Amin Rabbel Aləmin. 14-cü dua Səhifə-i Səccadiyyədə Amin Rabbel Aləmin. 17-ci duada Amin Rabbel Aləmin. Ki sonra 25-ci dua sonu bu cür qutarır. Və li cəmi'il ə'daikə mu'anidinə və mubğizinə əminə. Ki bu formada bitir. Sonra 26-cı dua Amin Rabbel Aləmin və 41-ci duanın sonu da yenə Amin Rabbel Aləmin. 48-ci duanın sonu ki vəl-əimmətillezine xatəmtə ta'ətəhum mimmen yezri zəlikə bihi və alə yədəyhi aminə Rabbel Aləmin. İmam bu formada duaları tamamlayır. Və hətta başqa bir yerlərdə də var ki, məsələn, bir neçə rivayətlər mövcuddur. Mənbələr qeyd edəcəm qısa olaraq. Məsələn, biri budur ki, Hz. Peyğəmbər sallallahu aleyhi və aleyh zöhr namazından sonra oxunan müstəhəb duada bunu işlədir. Allahümmə inni əs'alükə mucibətə rəhmətikə formasında başlayan duada sonunda Həzrət buyurur ki, ya ərhəmər rahimin, əminə Rabbel Aləmin. Məsəl üçün duasıdır ki, bu cür qutarır və eyni zamanda İmam Sadiq əleyhissalamla fi vidai şəhr Ramadan ki, Ramazan ayının sonunda sağollaşmaq üçün imamın oxuduğu duadadır ki, və cəaləni mimmen kətəbtuhu fi həzə şəhər min hucəci beytikəl həram. Bu formada duanın sonunda Həzrət gəlir, deyir ki, əmin, əmin, əmin Rabbel Aləmin ki, bu formada tamamlayır. Deməli, biz də zahirən görürük ki, məsumlar da bu kəlməni işlədib və nə üçün? Duanın qəbul olunması mənasında və bunun da heç bir işğalı yoxdur. Və bu rivayətlər də gəlir, məsələn, müxtəlif mənbələrdə. Məsəl üçün, Fələhus Sail kitabında, Biharul Ənvarın 86-cı cildində, məsəl üçün 98-ci cildində, həmçinin mərhum Şeyx Tusinin Təhzibul Əhkam kitabının 3-cü cildində, İqbal əsərinin 1-ci cildinin deməli 422-ci səhifəsində və s. ki, bu rivayətlər nəql olunubdur. Əhl-i-Beyt əleyhissalam, yəni amin kəlməsini iqrar edir və bu da bizim üçün kifayətdir ki, biz bu kəlməni dualardan sonra istifadə edək. Velhamdülillah Rabbil Aləmin.